Yəni bu günləri Asfen şirkəti, Scanex şirkəti, Sokat Kürdistan bütün layihələrdə Vakifəliyevin qohumlarıdır. Biz belə baxırıq ki, demək ki, bu dövlət idarəsi deyil, bu ailə biznesidir. Bu gün bir qrup sərmayədar mətbuat konfransı keçirib. Onlar Azərbaycan Respublikası Dövlət Neft Şirkəti Sərmayədarlar İdarəsinin rəisi Vaqif Əliyevin oğlu Orxan Əliyev və Baldızoğlu İncad Qarayev tərəfindən 4 milyon manata yaxın vəsaitlərinin mənimsəndiyini iddia edirlər. Sərmayədarların şikayətə əsasında Korrupsiyaya qarşı mübarizə idarəsinin istintaq işi açılıb, lakin şikayətçilər istintaqın bir tərəfli aparıldığını iddia edirlər. Bizdə sərmayələr vermişik İncad Qarayevə. Bu sərmayələrin verilməyi ilə bağlı bizim əlimizdə sənədlərimiz var. Bu sərmayələr şəxsən mənə 1.929.500.000 manat olmaqla pulum mənimsənilibdir. Bu sərmayələrdə veriləndə Nicat Qarayev o sərmayələri Scanex şirkətinə verildi nəqd şəkildə. Scanex şirkəti bizim sərmayələrlə Sokarın və Asfenin işlərini görürdülər, daşmazlığını edirdilər, texniki təhsilat məsələlərini həll edirdilər, nəqd şəkildə malları alırdılar, satırdılar. 45 günün ərzində onların balansına köçən puldan nəqdləşdirib, dividendini, vergisini verdikdən sonra bizə çatan məvacibi bizə verirdi. Sərmayədarlar iddia edir ki, ümumilikdə 20-yə yaxın şəxsin pulu mənimsənilib, şikayətçilər onlara dəymiş ziyanın geri qaytarılması üçün aidiyyət orqanlardan kömək istəyirlər. Son 6 ayda pulların gecikməsi ilə əlaqədar olaraq biz Nicat Qarayev də dedi ki, pul niyə gecikir? O, bizə əsas göstərdi ki, Orxan Əliyevlə aramda problem yaranıbdı. Bu problem əsasında da Orxan Əliyev mənim pulumu dondurubdu və mən atama demişəm, atam bacanağı ilə, yəni xalamın yoldaşı ilə, Vaqif Əliyevlə danışacaq, sizin pullarınızın hamısını çıxardıb verəcək. Bu belə olmadı. Nicat Qarayev qaçdı ölkədən, Moskvadan Türkiyəyə, sonradan özü gəlib təslim oldu. Biz bununla bağlı, Nicat Qarayevə verdiyimiz pullarla bağlı, dövriyə ilə bağlı bütün sənədləri Baş Prokurorluq yanında Korrupsiya İdarəsinə təqdim etmişik. Bir tərəfli istintaq gedir. Mən özüm, bütün zərər çəkmişlər istintaq materiallarından tanış oluruq. Hər bir səhifəsi istintaq materiallarının bir cinayət işidir. Sadəcə olaraq, mən elə qərara gəldim ki, və yoldaşlarımız elə qərara gəlirik ki, bizim bugün aparılan istintaqda yığılan materiallar, yəni istintaq nə deməkdir? Araşdırma deməkdir. Biz baxırıq ki, orada heç bir araşdırma yoxdur, sadəcə olaraq məlumat toplusudur. Bizim geri çəkiləcək bir lüksumuz yoxdur, çünki bizim hər şeyimiz gedir. Mən evimi satmışam, maşınımı satıram, çünki mənim, yenə deyirəm, mənim pulumu mən də kimdənsə alıb vermişəm, onların pullarımı verməliyəm. Mən bu günləri çox pis vəziyyətdə yaşayacağım. Çox pis hala düşmüşəm. Yəni, əlimdən maşınım gedib, evim gedib, həmçinin yoldaşlar bu günləri pulları gedib, sərmayələri gedibdir. Bunlar hamısının ailəsi var. Heç kim evinə bu gün çörək apara bilmir. Bunların nəticəsi əlbəttə ki, pis olacaq. Yəni, bu günləri Asfen şirkəti, Scanex şirkəti, Sokat Kürdistan, bütün layihələrdə Vaqif Əliyevin qohumlarıdır. Biz belə baxırıq ki, demək ki, bu dövlət idarəsi deyil, bu ailə biznesidir. Ona görə də biz kömək istəyirik Cənab Prezidentimizdən, Mehriban xanımdan, güc orqanlarından, bizim işimizə baxan korrupsiyadan bu işə düzgün baxılsın. Məsələ ilə bağlı konvensiya olaraq qarşı tərəfinə mövqeyini işıqlandırmağa hazırıq.